Növbədən kənar prezident seçkisi böyük coşqu ilə keçdi. 72 saylı Cəlilabad kənd seçkisi dairəsindən Ləkin kənd 43 saylı seçki məntəqəsində növbədən kənar prezident seçkisi yüksək səviyyədə keçdi. Mən Muradov Ədalət, bütün tədbirlər demək olar ki, çox gözəl, qəşəng keçirilmişdir. Bu gün də seçki günüdür. Hamımız bir nəfər kimi bu seçkidə iştirak edirik. Biz dövlətimizin gələcəyini prezidentimiz İlham Əliyevdə gördüyümüz üçün hamılıqla biz ona səs veririk. Kənd sakinləri yekdilliklə, böyük həvəslə seçkidə iştirak edirdi. Ümummilli liderimiz Heydər Əlirzoğlu Əliyevin davamçısı xalqın sevgisini qazanmış 44 günlük vətən müharibəsində xalq, ordu, rəhbər birliyi yaradaraq zəfər qazanmış Ali Baş Komandan İlham Heydəroğlu Əliyevin yenidən prezident seçilməyi